Salam, hey, vaxtınız, hər vaxtınız xeyir olsun. Kanalıma dəyərli izleyiciləri, hörmətli müəllimlərimiz, xoş gəldik hər birinizi. Deməyirəm ki, hər birinizin əhval-ruhiyyəsi maksimum dərəcədə yüksəkdir. Mən Qəscan Həşimova bu gün sizlərə Təhsin Nazirinin rəsmiləşdirifikasiya proqramı üzrə kurikulumdan hazırlanmış model tip testlərin izahını təqdim edəcəm. Qeyd etdim ki, hər gün sizlər üçün kanalımda maksimum dərəcədə bu tip izahlar paylaşılmağa davam edir. Əgər bu divizahlardan ağah olmaq istəyisinizsə, kanala abunə olmağı unutmayın, çünki abunə olduqda avtomatik izahlar sizə bildiriş şəklində gəlir. Həmçinin də öz dəyərlə şərhlərinizi mənimlə bölüşməyi unutmayın. Bu nöaləvə nəzərinizə çatdırım ki, aşağı hissədə əlaqə nömrəmizi qeyd etmişik. 055 280 59 24 nömrəsi ilə əlaqə saxlayıb yeni açılan qruplarımıza qeydiyyat aça bilərsiniz. İndi isə keçək tələbçilərimizin suallarına. Başlayaq birinci sualımızdan. Deyir Samir müəllim, dəstək şagirdlərinin nailiyyət səviyyəsini əsasən qiymət yazır. Baxın, Məllimlər, burada Samir müəllim dəstə şagirdinin nailiyyət səviyyəsinə əsasən qiymət yazır. Ümumiyyətlə təhsilanın nailiyyət səviyyəsinə qoyulan dövlət tələbi qiymətləndirmə standartıdır. Yəni şagirdin nailiyyət səviyyəsinə qoyulan dövlət tələbi hər də gördüsə, ümumiyyətlə nailiyyəti qiymətləndirilirsə, istisnası şəkildə qiymətləndirmə standartıdır. Hə, deməli Samir müəllim dərsdə şagidlərin ailə sevəyinə əsasən qiymət yazırsa, doğru cavabımız olacaq qiymətlendirmə standartı, C variantı. Digər daxil növbə sualımıza. Növbət sualımıza deyir ki, İlham Əliyev çıxışlarının birin biri, biri zamanını qeyd edir. Azərbaycanda son standartlara cavab verən müasir silah növləri var yönümlə əlaqələndirin. Baxın, İlham Əliyev çıxışlarından biri zaman qeyd edir ki, bax son standartlara, bizim açar sözümüz budur. Son standartlara cavab verən. Son standartlara cavab versə nə olacaq? Təbii ki, tələb yönümlü. Yəni dövrün tələbinə uyğun, tələbinə uyğun cavab verir. Yəni dövr bunu tələb eləyir. Hə, bu da buna uyğun riayət eləyir, əməl eləyir, bu bir şeyi düzəldir də məsəl üçün. Yəni bu bir şey ortaya çıxır. Yəni yeni bir şey dövrün tələbinə uyğun. Məsəl üçün gəlin sizə bir daha sadə bir nümunə göstərim. 19-cu əsrdə ə, xanımlarımızın, bəylərimizin geyimləri indiki ilə eynidirmi? Təbii ki, xeyr. Məsələn, yazın YouTube-dakı 19-cu əsr geyimləri, tamam fərqli bir geyimlər çıxacaq. Hal-hazırda məsələn 20-ci əsr geyim yasaq, tamam fərqli. Yəni kim nə istəyir, indi geyinir. <laughs> yəni əsr dəyişir, tələb dəyişir. Burada da İlham Əliyev deyir çıxışlarından biri zamanı qeyd edir ki, Azərbaycanda son standartlara cavab verən müasir silah növləri var. Deməli, son standartlara desə, təbii ki, tələb yönümlü olacaq. Dövr bunu tələb elədi. Və bu da bizdə var. Yəni bu deməkdir. Doğru cavabımız B. Keçidə bax növbəti sualımıza. Demə, coğrafiya fənnində mövzu çayların daşması idi. Müəllim bu haqqda şagirdlərə məlumat verir. Şagird dəli deyir. Müəllim, bizim evin yanındakı çayda çayda tez-tez daşır. Nümunəni əlaqələndirin. Baxın, burada deyir coğrafiya dərsində mövzu çayların daşması idi. Burada müəllim də məlumat verdi. Şəhri dərtdikən hə, bizim də evin yanında daşır tez-tez çaylar. Yəni Əli, müəllim bunu dəstə izah edir, də, düzdür? Uşaqları dəstə danışır, dəstə izah edir. Hə Əli bunu ə, dərs zamanı öyrənir. Nə zamanı öyrənir və müəllim də ə, Əliyə bu dərsi məsələn izah edəndə zaman öldüdü ki, hə, mənim də evdə evin yanında, təkcə çay var, o da tez-tez daşır. Yəni həyatla, gördüyünlə dərsi əlaqələndirdirdə. Əlin nə etdi? İntegrasiya. Yadda saxlayın. Əgər bir şey arasında əlaqə yaradıramsa, ədor cəb məcə integrativlik. Yəni sözün, integrasiya, əlaqə sözü, integrasiya sözünü eyni bir məqsəd daşır, belə deyərdim. Tələbəvi yönünü bayaqsa həm verdim, tələbəvi öyrə tələb edir, edirsə. Son nəticənmlik odur ki, Ə, əvvəlcədən mənim olmuş şagird nailiyyətlərinin, əvvəlcədən mən planlayıram ki, şagirdləmə, müdavillərimə, müəllimlərimə nə öyrədəcəm. Yəni əvvəlcədən eşimi planlayıram. Həmən planlamasam bu işi, sizdə nə isə bir səmərə əldə edə bilərəmmi? Mənim müdavinim, mənim müəllimim, mənim şagirdim nə öyrənə bilərmi? Təbii ki, yox. Aha, ə, ona görə nəticə ömrülük də budur. Şagird yönümlü isə təbii ki, şagirdin marağı, tələbatı, potensialıdır. Şagird yönümlü Əgər sizə müsə bir növbə belə deyərdim ki, milli üm bəşəri dəyərlər, dövlət, xalq, vətən, torpaq ideyası, dəyərlər bunlardır. Şəxsət yönümlülükdə də. Ona görə doğru cavabımız olur bizim E variantı. Çünki coğrafiya fənnini şagird həyatı ilə gördüyü bir şeylə əlaqələndirdi. Aha, keçin növbə evet, sualımıza. Yəni deməli, Rahiimin ünsiyyət qurmaqda olan problemləri müəllimin dəstəyi nəticəsində düzələr. Dir bu prinsipi məyənnəzin. Baxın, ünsiyyət qurmaqda olan problemi. Yaddınıza saxlayın ki, əgər bir şəxsin ünsiyyət qurmaqda problemi varsa, bilava vasitə bu şəxsiyyət yönümlüçtür. Ünsiyyət, idrak, bizə psixomotor, bu 3 dənə söz. Baxın, ünsiyyət, ün, ün yazdım qısacası. Ünsiyyət, idrak, idrak. Bir də, deməli, psixomotor. Psixomotor. Bu üçü də ə, şəxsiyyət ömrünün açar sözüdür. Yəni insan kimlərlə isə ünsiyyət qurmağı bacarmalıdır. Yəni belə bir söz var, tək ağac da boy atmır, belə bir məsəl var. Hə, Eyni ilə burada da insan ünsiyyət qurmağı, danışmağı, nitq prosesini birnəf bacarmalıdır. Ona görə də şəxsiyyət ömrünün əsas prinsipi, yəni burada götürülür. Doğru cavabımız A haqiqi xəbər sualımızəm. Prezident ikinci Qarabağ müharibəsində iştirak edən döyükçüləri cəsur savaşçı medalı ilə mükafatlandırır. Baxın, cəsur savaşçı medalı ilə mükafatlandırırsa, yenə yəni, o, o həmin e, şəxslərin nailiyyət səviyyəsinə bir növ qiymətləndirmə aparılıb da. Ay e, onların gördüyü iş səviyyəsi, etdikləri nailiyyət nə deməkdir? o bir növ apardıqları mübarizədə Loro dide desə həmin o mübarizəni prezidentimiz ikinci Qarabağ müharibəsində onların iştirakına görə cəsur savaşçı medalla mükafatlandırdı. Ümumi cəhətdən mükafatlandırma, ə, məsələn, hər hansı bir sertifikat verirsən, diplom verirsən, bunlar hamısı yadda saxlanan qiymətləndirmə standartına aiddir. Çünki qiymətləndirmə standartında nailiyyət çəvəsi qiymətləndirilir. Doğru cavabımız oldu A variantı biz də ha, evet. Soğumuzam. Anlaşın çıxarılması iş usuluna aiddir. Baxaq. Aşağıdakıların bildiklər arası nə dərəcədə düzgün əlaqə yaradıb bilmədiklərini yoxlamağa imkan verir. Bəli. Burada biz məsələn nədir? Anlaşın çıxarılmasında elə bir anlaşlar yazılır. O anlaşlardan məsələn yazılır ki, bax gəlin belə bir şey çəkək. Bu yumrudur. Bu yumrudan bax belə xətlər çəkirik. Buraya yazırıq məsələn ət. Buraya yazırıq yağ. Buraya yazırıq, məsələn, qənd. Buraya yazırıq, məsələn, duz. Buraya yazırıq, məsələn, çörək. İndi də yəni çox bir şey yaza bilər. Ortamı boş saxlayırıq, sual qoyuruq. Yəni anlayışları verdim, ə, daha doğrusu ifadələri verdim və deyirəm, bundan anlayışı çıxarın görək, nəyimiz bizim. Deməli, ortada nə yazılacaq? Məsələn, ərzaq. Bə, bunlar hamısı ərzaqdır. Hətta yağ da, duz da, qənd də hamısı ərzaqdır. Hə ona görə elə A variantı doğrudur. Məsələn, B deyir ki, xəyali situasiya. Bu simulyasiya rol oyunu ola bilər. Ona görə bunu çıxdıq. İndi şagidə əşya hadisə anlaşlar müqayisə edir. Müqayisə edirsə Euler Venn diaqramıdır. Bunu da çıxdıq. Yaradıcı ideya -ide yatsa beynin həmləstidir. Bunu da çıxdıq. Yələ, sonra Y deyədi ki, bu üsulla qruplara bölmüş şagidlər öz mövqeyini arqumentləsə debatdır. Bunu da çıxdıq. Görürsünüz, hamsa fərqi-fərqli üsullara aiddir. Amma bir dənə A variantı anlaşın çıxarılmasıdır. Ümid edirəm məsələni nəzərinizə çatdırım ki, Əmək kanalımda təlim üsullarının bax bu dərsin məzihahını yerləşdirmişəm. Ona görə kanala abunə olun, aşağı hissədə baxın Gülşən Həşimova, onun sağ tərəfində abunə ol var qırmızı rəngdə. Ona toxunaraq kanala abunə olun ki, izahlar sizi bildiriş şəkində gəlsin. Həmin izahlardan faydalanıla biləsiniz. Aha. Həmçində axtarış hissəsində əgər tapmasanız burada abunə olduqda Gülşən Həşimova təlim üsulları. Məs belə yazın, həmin izahı da izləyin. Ən əhəmi bir mövzudur. Hə, növbətcamız da deyir ki, şagirdlər sinifə yeni gələn şagirdə müxtəlif yollarla psixoloji təzik göstərərək onu sinifdən xaric etmək istəyir. Əfikir verirsiniz, burada bir növ şagirdlər sinifə daxil olan şagirdə nəyidir? Ya sosial bulinqdir də. Yə, yəni bir neçə şəxsin bir şəxsi edib onu sosial çevrədən uzaqlaşdırmaq istəməsi təbii ki, sosial bulinqdur. Yəni bir neçə şəxs birləşir, bir nəfəri sosial çevrədən uzaqlaşdırmağa çalışır. Olacaq doğru cavabımız Sosial bu dig, A variantı. Aha, keçinə və sualımıza. Bu nailə və baxın elə bu bullyingin izahını kanalda yerləşdirmişəm. Ona görə abunə olun ki, görəsiniz izahları. Aha, demə növbəti sualda deyir ki, sinifdə davranışına görə müəllim şagirdi danlayır. Hərəkətlərin nəticə çıxarmağa əvəzinə müəllimdən inciyən şagird dəstə passivlik nümayiş etdirir. Bu müşahidə edən müəllim davran davranışla bağlı hansı reaksiyanı verməsi yanlış hesab edilir? Baxın, deyir ki, e, müəllim görür ki, e, daha doğrusu müəllim davranışına görə şagird danlayır. Sonra hərəkətinin nəticə çıxarmaq əvəzinə müəllim də görür ki, inciyib. Hə, Passivlik nümayişlətdir. Yəni sanki e, birinə belə deyək, e, mən səndən incimişəm, eləmirəm, oxumuram. Əksinə nəticə çıxartmalıdı. Müəllim səni danlayıbsa, yəni müəllim sənin dostun deyil. Bir şey, yadda saxlayın, müəllim heç vaxt şagirdlə dost ola bilməz. Yəni şagirdə dayaq olar, kömək olar, amma dost anlayışı yanlışdır. Yəni burada deyir ki, indiyən şagird sanki dostu imiş kimi indiyə fikir verirsiz. Hə, deyir burada indiyən şagird passivlik nümayiş etdirir. Bunu şahid bunu deyə müşahidə ediyən müəllim davranışla bağlı hansı reaksiyanı verməsi yanlış hesab edilir? Deyir yanlış hesab edilir. Gəl baxaq. A variantda deyir ki, problemin həlli üçün vaxt verməəlidir. Bu doğrudur. Bunu yəni vaxt verməəlidir. Uşağın üzərinə bizdən düşmək olmaz. Və hə, B-yə baxaq. Şagidlərlə şagidlərf hər də söhbət aparmalıdır. Təbii ki, apara yəni, bilərdik. Yəni niyə belə edirsən axı biz, yəni mən sənin bunu məsələn faydan üçün deyirəm. Belə elə, yəni bu düzgündür. Sonra deyək şagirdin harda səhv yol verdiyini başa salmalıdır. Əlbəttə şagirdin səhvini, insanın səhvini özünə deməsən, o düz edirmiş kimi davam edəcək həyatına. Yəni ona görə bundan çıxır. Gecə deyə, bütün siniflə məsələni müzakirə etməlidir. Hə, bax, elə səhv olan budur. Niyə bir insanın səhvini hamının qarşısında, hamının gözü önündə nəzərə çarpdıracaq dərəcədə biz edək ki, yə, sanki ona yaxşılıq mı edirik? Əksinə, nəyin ki şagird, heç bir kəsin səhvini kimsə yanında danışmaq düzgün bir şey deyil. Ona görə doğru cavabımız olacaq A variantı. Üzr istəmirəm, D variantı, A variant dedim. Gecə növbəti sualımıza. Aha. Əşxəslətin formalaşmasında tərbiyə dedikdə nəzər tutulur? Ümumiyyətlə tərbiyə nədir? Əşxəslətin formalaşması dərsinə biz tərbiyə haqqında danışırıq. Tərbiyə yadınıza saxlayın ki, uşaqlarda dəyərlərin formalaşması, mənəvi keyfiyyətlərin aşılanması, həmçinin o mənəvi keyfiyyətlərin inkişafıdır. Hə, deməli, şəxsiyyətin formalaşmasında tərbiyə nəyimiz? Dəyərlərin formalaşması, mənəvi keyfiyyətlərin aşılanması və inkişafı. Ya yəni, tərbiyə dedikdə bunlar nəzərdə tutulur. A variantı. Doğru cavabımız elə A-dır. Ha, keçək növbəti sualımıza. Deyir, uşaq e, boyadan istifadə etdikdən sonra boya qabının qapağını bağlamalı olduğunu bildiyi halda bunu etmək üçün özünə əziyyət vermir. Yəni, bu da deyir, e, bu xüsiyyət xarakterin formalaşmasının hansı mərhələsidir? Məəllimlər baxın, uşaq bilir ki, bunu eləmək amma özünə əziyyət vermir də. Yə, sanki öz könlünü xoş etmək istirir. Yadınızda saxlayın, şahid öz könlünü xoş etməyə çalışırsa, Lord deyəsək, bu bu bir növ özünə yönəlmə mərhələsidir. Yəni şahid ancaq özünə yönəlir. Deyə var yəni öz könlünü xoş etmək istirir ki, deyən, tək ki, mən nə edirəm, bu qapağımı bağlayıb. Yəni məsələn, tənbəl insanlar olur, çalışmağa bilir ki, çalışdı məsələn, bunu eləməyi bacara bilər, amma eləmir. Eynilə burada da bilir ki bağlamalı da amma bağlamır. Yəni təki öz könlüm xoş olsun deyə düşünür. Əzinə <laughs> yenəlmə mərhələsi C variantı bu da bizim testlərimizin izahı. Məlumət çalışın, izahı paylaşın. Bir də sizin tələbatınızı görüb miq re sertifikasiya hazırlaşan müəllimlərə daim kanalımızla dəstək olar. İzahı paylaşıb öz dəyərlə şərhlərinizi, əgər xoş olursa təbii ki, mənimlə bölüşməyi unutmayın. Sizin də e, rəyləriniz bizim üçün dəyərlidir. Həmçinin e, sizlərə ifhamlanıb e, bu tip izahların təkilməsinə vasitəçi olursunuz. Həbu isə də əlaqə nömrəmiz var: 055 280 59 24. Əlaqə saxlayaraq yeni açılan qruplarımıza da qeydiyyata düşə bilərsiniz. Sağ olun, salamat qalın. Kanalı izləmədə qalın.